Azərbaycan-Ermənistan arasında imzalanacaq sülh müqaviləsindən Zəngəzur koridoru məsələsinin sülh müqaviləsindən çıxarılmasına dair razılıq əldə edilib. Azərbaycan Prezidentinin xüsusi tapşırıqları üzrə nümayəndəsi Elçin Əmirbəyov tərəflərin Azərbaycanın qərb hissəsini Naxçıvanla birləşdirən marşruta daxil olmaqla nəqliyyat kommunikasiyalarına dair maddənin sülh müqaviləsi layihəsindən çıxarılması barədə razılığa gəlindiyini bildirib. Xəbəri Ermənistan Xarici İşlər Nazirliyinin sözçüsü Aynə Badalyan da təsdiqləyib. O deyib ki, razılıqda bu məsələnin daha sonra həll olunması qeyd edilib.